Budur vəziyyətim. Yeriyə bilmirəm, çəlikdə gəzirəm. Gedirəm, mənə deyir ki, sən bicli eləyir. Mən dərman, hökumət mənə dərmanın, verdiyim dərmanı mərkəzi xəstəxanadan kəsiblər. 35 kilometr yolu mənlə aynı hava ilə gedib gəlirəm samolyotla. Dədəmin şəxsi samolyotu var, vertolyotu var mənə göydən aparıb gətirib. Deyirəm, yalancının evini Allah yıxsın, yalan danışıramsa mənim evimi yıxsın, yalan danışırsansa sənin evini yıxsın. Ona görə mən neyinəyim gedəm mərkəzi xəstəxanada da bu yaxud borca düşəm, çıxam gələm. Hansının qapısını döyəsən deyib pılırıq. Deyir Toxun Acdan nə xəbəri? İsti otağında, rahat kreslosunda, kostyumlu, qalstuklu oturub havayı yeyənlərin, başı ağrıyanda Almaniyaya, İsrailə müayinəyə gedənlərin canı ağrıyıb bir dərman ala bilməyənləri anlaması dünyanın 8-ci möcüzəsi olardı hər halda. 21-ci əsrdə tibb məntəqəsi belə olmayan Məlik Qasımlı kənd sakini Əmişov Elməddinin dərdini anlatacaq cümlə tapmaqda çətinlik çəkdim. Ən yaxşısı Cəlilabadın unudulan kəndi Məlik Qasımlıdan göndərilən şikayət videosunu olduğu kimi təqdim edək. Mərkəzi xəstəxananın baş həkimi Elnur Azadxanov başda olmaqla lazım qurumların məsul şəxsləri. Bir qədər yaxın oturun. Vətəndaşın mesajı sizədir. Bu arada səsləndirilən iddialarla bağlı bütün maraqlı tərəflərin mövqeyini işıqlandırmağa hazırıq. Mən Əmişov Elməddin Tahiroğlu. Cəlilabad rayonunun Məlik Qasım kəndindən. Özüm də 11-ci sinif oxumamışam, könüllü qol çəkmişəm. Mənə deyilən hərbi kağızların yoxdur. Mən ayın 6-sından bəri, martın 23-i, bu ay martın 23-i komissiya qoyublar mənə. Komissiya keçir. Mənim bu barmaqlarım bitəcək. Yerindən çıxacaq bu komissiya vaxtına kimi. Ondan sonra gələnlər mənim pensiyam kəsin. Ayağımda əlimdə qangrena gedir. Əlim ayağım kəsilib, barmaqlarım bu daha yoxdur. Budur vəziyyətim. Yeriyə bilmirəm, çəlikdə gəzirəm. Gedirəm, mənə deyir ki, sən bicli eləyirsən. Mən dərman, hökumət mənə dərmanın, verdiyim dərmanı mərkəzi xəstəxanadan kəsiblər. Endur baş həkimin otağına gedirəm, deyir, gəl səni xəstəxanaya yazım, səni ev yeməyə gedirdir. Deyim, yat burada xəstəxanada. Evimdə bitkə çörək tapıb yeyə bilmirəm, gələk edim mərkəzi xəstəxanada yeyəm. Mənə də deyirlər, get ki, bugün get, səhər gəl, səhər get, bürsü gün gəl, bürsü gün gəl, ikinci gün get, beşinci gün gəl, beşinci gün get, üçüncü gün gəl. İki çıxar. Dəbi, bu Məlik Qasım kəndi ilə mərkəzi xəstəxananın arası 35 kilometr yoldur. 35 kilometr yolu mənlə aynı hava ilə gedib gəlirəm samolyotla. Dədəmin şəxsi samolyotu var, vertolyotu var mənə göydən aparıb gətirib. Hara da bərisən, bu gedir. Gücüm ona çatır, dostla tanışa, dexametazon. Ondan sonra B12, ketanola kaldırıram, ağrı kəsdilər. Ancaq mənim yaşadığım babama bunlar. Bunlarla. Analigin, SMS, Navakain, Diklofenat, Fəncərən dağızıb da, Spirit, Mas, da o şey yoxdur ki, ondan aldırmayam. Dərmanlarımı da hökumət verəndə ki, səhiyyə mənə zəng edir qabaqları, deyir ki, yalan niyə danışırsan, sənin dərmanların evi gəlir. Deyirəm, yalancının evini Allah yıxsın, yalan danışıramsa mənim evimi yıxsın, yalan danışırsansa sənin evi yıxsın. Mən mərkəzi xəstəxananın qabağında boynumu burub, ta deyirəm, daz qalıram, özümü öldürəm, mənə dərman verən yoxdur, deyir ki, sənin dərmanların evi gəlir. Yaxşı neyini, mən Allahsız, mən yalan danışdım, mən hiləgarım. Mənə deyir, hərbi kağızın yoxdur, hərbi kağızın deyəndə ki, hərbi kağızın var. Bir dənə mənə onu veriblər, o kağızı veriblər, hanı o kağız? Bu da, bunun hökumət tərəfindən bütün ehtiyacı təmin olursun. Mənim hökumət tərəfindən hansı ehtiyacım təmin olunur? Verilən kağızlar, baba, budur bunun içində. Burada, mənim hərbi kağızım bir dənə bu var. Daha burada, bu kağızların içindədir, hansıdır bilmirəm. Deyəsən budur, bilməyəm budur, hansıdır bilmirəm. Bunların biridir, hansıdır bilmirəm. Hökumət tərəfindən bunun bir ehtiyacı təmin olunsun. Hökumət tərəfindən mənim hansı ehtiyacım təmin olunur? Dəzə də pensiyamı kəsiblər, dərmanımı da kəsiblər. Asıb öldürməkdən başqa özümü də bir lazım qalmıyız. Bir dənə o qalıb ki, asözü öl. Başqa yolu yoxdur. Get dərdi yuxarıda deyirsən, deyir. 102-yə zəng edirsən, deyir, biz baxmırıq ona. Hökumət kimdir? Hökumətin işçiləridir də. Hara deməliyik dərdimizi. İndi mən də deyirəm ki, o xanım mənə dedi ki, çək bunu video şəkilində at bizə. Mən də ona görə çəkirəm. Topçubaşovdan gətirdiyim kağızların canımın dərdindən əsasını özümdə saxlamışam. Serokopiyasını vermişəm ki, ora bilirəm kəsəcəklər, bu pensiyanı da kəsəcəklər. Əsasını özümdə saxlamışam ki, səhərlər deməsinlər ki, burada sən gedib kağızsa da almayıbsən. Yalan niyə danışırsan, Topçubaşovda heç olmayıbsən. Onun zülmündən əsasları özümdə saxlamışam. Ayın 6-sından bəri, bu ayın 6-sından bəri məni girincə eləyiblər. Bakıya 4 dəfə getmişəm mən. Ağır kəsici atata. Deyəksəm, axırda damarıma bax. Ağır kəsicinin yerinə bax. İndi deyəcələr narkomandı bu. Analgin vırdırmışam damarıma. Ağırımı kəsib.
Mən Bakıya gedib gələ-gələ də qorum da qaraqancım olub. Dayadın çəkmirəm həkim deyir, sağ olsun. Başı çıxır, iynəzad vurur elə şəhərdə zətdə. Ona burada çünki heç tibb məntəqəsi yoxdur. Heç kəndin həkimi yoxdur burada. Ha bu dərdimizi hara deyək biz? Hökumətin işçisinə deməli. Ona görə də nəyinə bir dənə ümid qalıb Allaha. Yəni özü öldürməsin. Da ailə yox. Ağrıdan, acıdan çığırım, tamam bağırtma da qonum qonşu da bezir məndən. Ailə də bezdir, yanımdakı da bezdir, qaçdı yanımdan. Ədə dərdimi hara deməliyəm? Bir an sizin başında dönərəm, qurban olaram, bir illət elim. Bayağım bu daha göz qabağında. Baba dənim, baba bu daha, baba. Qoy görsədim, baba. Ağrı kəsi cırıq-cırıq eləyib bədənimi. Və bunlarla mən yaşayayım. Hələ qalan yerlərimi görsətməyəm. Neyim, mən nətər yaşayayım, nətər dolanım, neyim? Heç şeyim yoxdur. Bir dənə kümədə yaşayayım. Kümədə yaşayayım. Onda mənə hədə qorxu gəlirlər. Heç mənim evimə baba yurdunda oturmuşam. Heç çotçuqu qurmayıblar. Polisə də zəng eləmişəm. Bala evi atıyam. Ha, babu kabili. Ne tutaysuz məni. Öldürəysuz gəlin öldürün. Nə qayrıysuz qayrın. Bari onsuz elə hamısı deyir ver. Ver. Xəstəxanada bir ay sən yatmalısan. Ondan sonra sən pensiyaya çıxmalısan. Niyə yatmalıyam xəstəxanada mən bir ay? Məni yolladılar Topçubaşovda getdim 15 gün yatdım. 700 manat adıma pul vurdular. Dedi 700 manat ödəməsən sən bu xəstəxanadan çıxmayacaqsan. Əsker yoldaşıma, dostuma, sinif yoldaşıma, tanışıma zəng elədim. Mənə pul yığdılar, 700 manat gətirdilər. Xəstəxanaya köçürdükdən sonra məni topçu başından çıxartdılar. Ona görə mən nəyəm gedəm mərkəzi xəstəxanada da bu yerdə borca düşəm, çıxam gələm. Hansının qapısını döyəsən deyə pul ver. Mən şahidəm hamısının. Adım bir-bir hansını çəkəcəm, birini çəkim, ikisini çəkim. Hansının otağına gedirsən deyə ver. Fərəc doktor deyir, Cəlilabadda cərrahdır. Deyirsən bicli eləyirsən. Sən bicli eləyirsən deyir. Də bezmişük sənin əlindən deyir. Deyirəm, mən bura bezibsən deyəm də, ay əmi, sən baş ödəm, sən hökumətin işçisi, mən bura nəyə gəliyəm? Sənin ala gözü aşıqəm, ya səni görməyə gəliyəm, ya sənə qırılmışam. Gəliyəm, səndən dərman istəməyə gəliyəm də. İndi məcbur olmuşam, əsker yoldaşlarımın nömrəsini bir-bir yığmışam, Zaqatalıdan, Lənkərandan belə. Ay, hərbidə olan vəziyyətimi çəkünət familiyözü yazın, mənim WhatsApp-ına məktub şəkilində atın mənim WhatsApp-ıma. Mənim görün, mən bicli eləyəm, ya hərbidən bunlar var mənim. Deyir, qardaş, sən elə hərbidə də əziyyət çəkirdin. Ayağın don vurmuşdu, əlüyü don vurmuşdu. Bu əlimdən, bu da bu ayağımdan ən çox. İndi də bax buradan tutulub, yeriyə bilmirəm. Də bədənimin elə bir problemi var, də dərdimi telefona deyiləsi deyir. Gələk, üzvəyəz olam, üzvəyəz danışam. Də o problemi mən deyə bilməyəm, danışa bilməyəm buradan, utanıyam mən deyə. Də gedib ölməyə qal, yeriyə bilmirəm, fərz eləyib mənim bu qısımı. Kəsilən bu qıçın barmağım. Əyəqim də hara gedirəm də deyir, dizdən aşağı sənin düzün götürülməlidir. Amputasiya olmalıdır. Sən arka çanaqda qan işləmir, nəmnə olur, nə qədər, bir başın çıxmır. Kəsilməlidir əlin əyəqim. Mənə deyirlər, əlin buradan götürülməlidir. Əyəqim də dizdən yuxarı götürürsə, ömürlük qarantiyə verir. Aşağıdan götürürsə, ömürlük qarantiyə verir. Qıdır yaşamaq, qıdır vətən. Özümdə 11-ci sınıfı oxumadım. Könüllü qol çəkdim, getdim. 25 illik gizirliyə qol çəkdim. Atam qaytəzdirdi. Amma yenə Allah kömək olsun atamı. İndi mağul ölüb getmişdi. Yenə də bir-iki ili artıq yaşadım da. Allah şəhidlərimizi rəhmət eləsin. Qazilərimizə də can sağlığı versin. Oldu, bir dənə başa dönərəm, əncam eləyəm bunu. Əncam eləyəm də qutarmışam, tükənmişam, bezmişam, da yığılmışam cana sizə bu video atayım. Bəsdir qardaşlarım da Allah köməyin olsun, söndürüm.